Elə indi birbaşa telefon xəttində də Ayni Sivinin xüsusi müxbiri Mirşahin Ağayevdir. Salam Mirşahin müəllim. Salam, axşamınız xeyir. Mirşahin müəllim, mən bir qədər əvvəl dediklərim həqiqətən də yanılmadım mı? Məsələ budur ki, istər dini ruhaniyyatın təmsilçisi ki burada İran inqilabının rəhbəri Seyid Əli Xameneyi təmsil edir və o rəhbərlik edir. Məsələn bu günləri bizim onunla görüşümüzdə bütün söhbətin demək olar ki bir yarıdan çoxunu bu Azərbaycan dilində eləyirdi və elə bil ki öz doğma adamları ilə görüşürdü və qanımızın bir olması, ruhumuzun bir olması ilə bağlı dediklərini bütün Qafqazın şeyhi Hacılar Şurpaşlarının yeri gələndə hazır cavablıq, yeri gələndə səmimiyyət, əvvəldən axıra qədər isti bir şəkildə müşahidə elədiyi fikirlər bütün bunlar hamısından xəbər İran İslam Respublikasında və eləcə də Azərbaycanda münasibətlərin yaxşılaşmasını istəyən qüvvələr daha çoxdur və yəqin ki bu qüvvələrin cəhdləri deyiləməz bugünkü görüşün nailiyyətlərinə və uğurlarına zəmanət verən. Ayaz bir dəqiqə əgər fikrimi yekunlaşdırmaq imkanım varsa, olarsa buyurun, bir informasiyanı da deyim. Deməli sabahları biz Qum şəhərinə yola düşürük nümayəndə heyətimizin tərkibində və deməli biz orada Azərbaycanlı tələbələrlə görüşəcəyik və günün axırında bizim dediyimiz o yüksək səviyyənin təsdiqi olaraq İran İslam Respublikası Prezidentinin şəxsi qonaqları olacaq, nümayəndə heyətinin tərkib üzvləri olaraq. Çox sağ olun, Mişan müəllim.